Öz istəkləri, şəxsi məqsədləri üçün deyil, yaxınlarının gözləntilərinə, norma və standartlarına uyğun davranışlar sərgiləyən insanlar, sosial təzyiqlər, ailə məsuliyyətləri və ya cəmiyyət tərəfindən qoyulan rollar səbəbindən başqalarının həyatını yaşayırlar. Bu cür həyat tərzi fərdin öz potensialını kəşf etməsinə mane olmaqla yanaşı, yaşadığı narazılıq, stres və bir çox ruhi xəstəliklərə səbəb olur. Özünü kəşf edərək tanımaq, fərdi məqsədlər qoymaq və bu məqsədlərə çatmaq üçün səy göstərmək daha orijinal və məmnun bir həyatın qapılarını üzümüzə açır. Sosial mühitin gözləntiləri nələrdir? Özünə inamın olmaması, qərarları verməkdə özünü qeyri-kafi hiss etmək və başqalarının qərarlarından asılı olmaq hansı problemlər yaradır? Uğursuzluq və rədd edilmək qorxusu insanın öz yolunu seçməsinə necə maneə olur? Başqalarının həyatını yaşayanların müzakirə olunduğu başqa söhbət başladı. Salam, hörmətli tamaşaçım, xoş gördük hər birinizi, başqa söhbətə baxırsınız. Bugün başqa söhbətin mövzusu başqa həyatlar. Mən adını belə dedim, biraz açıqlamaq gərəkirsə əgər mövzunu. Biz uşaq vaxtından atamız, anamızın yanında böyüyürük. Daim atamızın, anamızın istəkləri, atamızın, anamızın haqqımıza düşündükləri və bizi görmək istədiyi kimi böyütdüklərinə görə biz bəzən öz istəklərimizi, öz həyatımızı yox, başqalarının bizə seçdiyi ya da biçdiyi həyatları yaşayırıq. Nə qədər bu belədir, bunu indi qonaqlarımızla bərabər söhbət eləyəcəyik. Bugünkü qonaqlarımız tənqidçi İradə Musayeva və filosof Müşfiq Ötkündür. Xoş gəlmişsiniz proqramımıza hər ikiniz də. İradə xanım, xanım olaraq ilk əvvəl sizdən başlayaq deyirik. Bu xanım olmağın da belə üstünlükləri var da. Birinci sizdən başlayırıq. İradə xanım, biraz öncə dediyim kimi biz bir ailədə doğuluruq. Uşaq vaxtı insanın o gücü olmur ki, öz seçimlərini etsin. Misal üçün, nə qədərimiz öz seçdiyimiz məktəbdə oxumuşuq, nə qədərimiz öz hazırda da sevdiyimiz işlə məşğul oluruq. Uşaq vaxtı bizdən soruşurlar, hələ dərk eləməyəndə bizdən soruşurlar ki, böyüyəndə nə olmaq istəyirsən? O vaxt soruşurlar, amma biraz böyüyəndə artıq soruşmurlar, mən dediyimi ol, ya da həkim ol, ya vəkil ol, ya bizim üçün biçilmiş bir həyatlar olur. Biz də qeyri-ixtiyarı atamızın, anamızın xoşuna gəlmək üçün ya da onlar bizi təqdir etsin deyə onların istəyini, həyatını bəlkə də yaşayırıq. Nə düşünürsünüz? Başqalarının həyatını yaşamaq bizim öz həyatımızı unutdurmurmu? Başqalarının arzusunu reallaşdırmaq üçün insan istər-istəməz o içinin öz potensialını, arzularını, maraqlarını, hər bir insanın maraq dairəsi var da. Yəni, uşaqlıqdan tutaq ki, mənim məsələn tələbələrim var ki, tibb fakültəsində oxuyur. Baxıram ki, bu o fakültəyə uyğun deyil. Deyir ki, mənim nənəm, anam, atam hamısı həkimdir. O deyir ki, bilirəm ki, yəni oradan gəlir. Amma bu deyir ki, mən aktyor olmaq istəyirəm. İndi də istəyirəm. Amma mən onların istəyinə görə buradayam. Əslində bu faciədir. Niyə? Həm illər ötür, həm görün neçə il bu uşaq o yola yönləndirilib, sevmədiyi fənləri oxuyub, sevmədiyi bir fakültədədir və hər gün sevmədiyi bir yerə gəlir. Sevmədiyi yerə o mənada ki, yəni orada oxunan mühazirələr, onun keçdiyi dərslər onun heç bir marağını ödəmir. Amma bir məsələ var ki, məsələn, mən daha çox narahat eləyən, söhbət mənim özümdən gedir. Məsələn, başqa həyat deyəndə mən həmişə, tutaq ki, bu yaşa gəlib çatmışam, mən bəzən fikirləşirəm ki, bəlkə mən öz ömrümü yaşamamışam. O mənada yox ki, ixtisas. Mən sevdiyim ixtisasdayam, peşədəyəm. Onlara da gələcəyik. Mən sadəcə bu təhsildən, ixtisasdan başladım. Amma bu sizin dediyinizdə əslində bir zorakılıq var. Görünməyən bir zorakılıq var. Zorakılıq təkcə fiziki şiddət deyil. Bəli. Zorakılıq həm də düşüncəni yönləndirməkdir. Bu elə bir zorla kimisə sevmədiyi adama, adamla evləndirmək kimi bir şeydir. Və sevmədiyin səndə ikrah doğuran bir yeməyi yedizdirməyin kimi bir şeydir. Müşfiq bəy, mən İradə xanıma deyəndə ki, bizim üçün uşaqlıqdan kimlərsə başqa həyatlar seçir. Bunu hara gətirəcəyimi də
düşünmüşəm. Niyə? Çünki başqası tərəfdən özümüzə baxırıq hər zaman. Çünki ata-ana istəməz ki, onun evladı cəmiyyətdə hörmətsiz olsun ya da pis qarşılansın. Həmişə cəmiyyət nəyə hörmət edirsə, hansı peşəyə, hansı insana, hansı xarakterli insana hörmət edirsə, daim evdə biz özümüzün öz xarakterini ikinci plan atıb, cəmiyyət bizi necə görsə, xoşuna gələr və biz cəmiyyətin xoşuna gələrik, o cür davranmağa başlayırıq. Bəlkə də bu özünü təsdiq məsələsi kimi artıq gündəmə gəlir ki, mən elə yaşayım ki, ya da elə olum ki, başqaları bəyənsin. Ya da ikinci tərəfi də var, qibdə elədiyi birisinin həyatını yaşamaq, onun kimi davranmaq. Bu da təbii ki, özümüzün həyatımız yox, başqalarının həyatı olur. Fəlsəfi tərəfdən bunun açıqlaması, izahı nədir? Məsələ burasındadır ki, insan nə istədiyini çox gec anlayır. O zaman başqalar da sənə bir məsləhət verir ki, belə eləginəndə, siz fikir vermişsiniz, məsələ, başqalarının arzusu ilə və ya məsləhəti ilə evlənən adamlar da eyni qədər boşanırlar və ya bərabər yaşayırlar. Öz arzuları ilə evlənənlər, hələ bəlkə orada ayrılanların sayı da daha çox olur. Bu maraqlı bir fenomendir. Yəni, qərbdən gələn indiki hava ilə belə görünür ki, insana fərdi azadlıqlarını çox aldırlar. Məsələn ki, sən özün istə, özün arzun olsun, öz istəyivin danca gel. Amma mən bilirəmmi, mən nə istəyirəm? Bu ayrı bir məsələdir. Mən öz ürəyimin daxilindəki potensiyanı nə qədər anlaya bilirəm? Məsələn, mənə heç kim məcbur eləməmişdi. Mən getdim, girdim mühəndislik institutuna. Girdim, başladım orada oxumağa, oxudum, qırmızı diplomla da qutardım. Heç pis oxumağım və ya yaxşı oxumağım mənə bir şey demədi ki, bu sənlikdir ya sənlik deyil. Yəni, bir alınmasaydı bu iş məndə, bilərdim ki, bu bir siqnaldır da sənlik deyil. Amma sonra fəlsəfə ilə filosoflarla rastlaşanda, baxdım ki, ürəyimdə nəsə tərpəndi. Mən bunu istəyirəm. Nəyin bahasını da olsa, mən orada doğru gedəcəm və dəyişdirdim həyatımın yönünü, ixtisasımı da getdim, fəlsəfədən müdafiə elədim. Bu mənə xeyli mutluluq verdi. Sonra da dəfələrlə həyatımın ayrı-ayrı illərində də baxdım, doğru mu seçim etdim? Çünki yenə də səhv eləyə bilərdim. Çünki dediyim ki, biz öz istədiyimizi seçəndə belə səhv eləyirik. Önəmli olan odur ki, Allah səni hansı iş üçün seçib? Yəni, sənin yaradılışında, karmanda nə var? Şərq fəlsəfəsində belə deyirlər. Əgər sənin yaradılış qayəndə, hər insanda yaradılış qayəsi individualdır. Hər kəs bir iş görmək üçün bir missiya ilə gəlir bir üzünə. O bir işi daha yaxşı görür və o gördüyü işi axtarıb tapmalıdır. İndi burada başqaları günahkardır mı? İndi başqaları bir şey deyəcək, hətta bunun özü də ilahi bir məntiqlə, sənin özünü tapman üçün bir metoddur. Səni salırlar özgə işinə ki, sən hiss eləyəsən ki, bu sənin deyil. Sənin ürəyin sənə ciddi siqnallar versin, bu sənin deyil. Amma hələ nə sənindir, onu axtarmaq üçün də əzab çəkəcəksən, yollar gedəcəksən. Yəni, bu qədər də asan bir şey deyil və mən burada bir faciəvilik görmürəm, məsələn. Mən düşünürəm ki, düz eləyirlər də. Bəs eynilik çoxalmır ya da misal üçün deyək ki, indi müasir zamanda çox yeni ixtisaslar var, amma hələ də ata-ana uşağının vəkil, hakim, nə bilim, bu sovet dövründə olan top pillələrdə olan peşələri uşaqlarına istiqamətləndirməsi sizcə? Para çoxdur. Valideynlər fikirləşirlər ki, uşaqların cibləri dolu olsun, xoşbaxt olsunlar. Əsas bunu fikirləşirlər. Onlardan anlamaq olar. Mənim də atam istəyirdi ki, mən vəkil olum. Heç ağlımın ucundan keçmədi vəkillik. Siz də istəyiblər evdə? Amma bir iradə azadlığı var deyə. Quranda da var ki, görsünüz, hər şey deyirik, hər şey Allahın əlindədir. Amma Allah insana bir iradə azadlığı verir seçim üçün. Orada laf Quranın əvvəlində deyir ki, bu şeytanın yolu, bu mənim yolum məsələsi. Yəni, söhbət təkcə peşədən getmir. Mən düşünürəm ki, biz hər şeyi taliyə qədərə bağlamalı deyilik. Elə uşaqlıqdan o adam böyük adam olur, cəsarətli adam olur və öz yerində daha möhkəm adam olur ki,
o uşaqlıqdan istəklərində direniş göstərir. Mən bunu istəmirəm, bunu istəyirəm. Mən adamlar tanıyıram ki, 22 yaşlı oğlanın saçını ata-ana necə istəyir, elə kəstirirlər. Deyir ki, bu cür get, belə kəstir, gəl. Bilirsiniz, yəni bu cür geyin, paltardan bu cür geyin, belə davran. Yəni bunlar manqurtlaşdırmaya aparıb çıxarır və bunun nəticəsində cəmiyyət necə olur? Belə bir ki, kar-kör bir cəmiyyət formalaşır. Biz bir tərəfdən deyirik ki, cəsarətli gəncliyi olsun, özü olan, öz xarakteri olan, bəli, fərdi azadlığı olan, özü yeni bir yol aça bilən adam olsun. İnanın ki, bugün auditoriyalarda mən çox təəccüb edirəm ki, müstəqillik dövrüdür, bu qədər azadlıq var. Amma Sovet dövründəki tələbələr bunlardan daha cəsarətli idi. Mən bugün desəm ki, Nizami Gəncəvi 19-cu əsrdə doğulub, ölüb, bəlkə ona etiraz edən tələbə çox az olar. Yəni, hər şeyi qədərə, nə bilim, taliyə, Allah seçdi deyə mən oradayam, yox. Uşaqların maraqları ilə maraqlanmırıq. Onun marağı nəyədir? Bu bəlkə önəmlidir. Çox böyük bir üzgüçü olacaq. Deyir ki, yox, o müvəqqətidir. Sən idman elə, dayan, sonra sən yolun budur. Belə eləməlisən. Yəni, bax, bunlar şəxsiyyətin özünün ölgünləşməsinə aparıb çıxarır. Buyurun, Yusif bəy. Məsələ burasındadır ki, məsələn, mən sizə diqqətlə qulaq asıram. Sadəcə olaraq insanın yetişməsinə konseptual fərq var. Məsələn, sizin yaxınlaşmanızla. Məsələn, siz günahkar axtarırsınız ki, məsələn, cəmiyyət mi günahkardır? Ümumiyyətlə, bu, biz ziyalılarda biraz şey olub da, bir normaya dönüşübdür. Mütləq günahkarı tapmaq və günahı tapmaq. Ondan sonra vəziyyəti sağlamlaşdırmağa doğru getmək. Bu bir metodologiyadır ardasa bizdə. Amma məsələ burasındadır ki, biz parnikdə şəxsiyyət yetişdirə bilmərik. Bəzən şəxsiyyəti onun istəmədiyi yola da itələyəndə gözləyirlər ki, ondan bir hərəkət gəlsin. Yəni, Tanrı da gözləyir ki, ondan bir hərəkət gəlsin. Bir insan sevmədiyi xoreyi illərlə yiyirsə, bu adam ona layiqdir. İnsanın özü önəmli. Məsələn, sizə sual verəndə siz xoşbaxtsız mı da? Siz gərək cavab verəsiniz bunu. Başqaları cavab verməlidir. Başqaları, indi biraz görsəl sivilizasiya yıxıda, Instagram bugün, falan. Ki, başqaları da görsün ki, mən xoşbaxtam mı? Mən önəmliyəm. Mən öz rənglərimdən məmnunam mı? Əsas olan şey çox önəmli bir məqamdır. İstəmirəm bunu qaçırda. Xoşbəxtliyə toxunduz. Xoşbəxtlik belə bizim üçün öz kriteriyalarımızca başqalarının kriteriyalarıdır. Bilirsiniz, hissiyatsız insanlardır. Bunlara deyirlər ki, məsələn, dünyanı gəzmək, müxtəlif ölkələrdən şəkil, turizmi dəyər səviyyəsini indirirlər. Bu xoşbaxtlıqdır. Gənclər baxıram ki, hər şeylərini qurban. Ya da evlilik xoşbəxtlikdir. Məsələn, insan işləyir, bütün il boyu kredit verir ki, bu getsin, Fransadan şəkil çəkdirsin, gətsin. Sonra il boyu da onu ödəyir. Aldım qoz, satdım qoz. Yəni, sonra da özünü inandırmağa çalışır ki, bu yaxşıdır. Bir çox hallarda bu aşılanmış bir dəyərdir. İnsan düşünür ki, xoşbaxtlıq bunu ilə olur. Təbii ki, dəyərləri bizə həmişə soxuşdururlar. Bizə özgə səadəti, dəyərləri də təqdim eləyə bilərlər. Amma insana da bu burun, göz, qulaq, hissiyat, ürək onun üçün verilib ki, geri dönüşüm alsın. Bir feedback alsın yaşadığından ki, nəsə düz getmir axı. Biz o min axtaranlar olur ya, belə qulağa sasa gedirlər ki, metal səsi gələcək. Nə düz getmir. İnsan həyatını yaşayanda min axtaran kimi ürəyi, diqqəti ürəyində olmalıdır, qulağında, hissiyatındadır. Doğru mu gedirəm? Bu mənə yaxşı mı gedirəm? İnsan özünə qulaq asmırsa, demək, xoşbaxt olmağa layiq deyil. Həqiqətən də mən son illərdə belə düşünürəm ki, bəzən özümə deyirəm ki, mən elə bilə axı öz həyatımı yaşamıram. Məsələn, mən dəfələrlə olub ki, bir neçə yerdə işləmişəm, 10 il, 17 il, 5 il, belə-belə də. O, Marquesin 100 ilin tənhalığı əsərində bir yer var, əsərin qəhrəmanı laboratoriyada elmi təcrübələr aparır. Qəflətən qışqırıb deyir ki, cəmaat, zaman maşını xarab olub. Bu zaman axı fəlsəfədə müxtəlif yanaşmalar var. Joyce-da bir cür, Proust-da bir cür, yəni zamanın özünün hərə bir cür yanaşır zaman məsələsinə. Deyir, zaman maşını xarab olub və hönkür-hönkür ağlayır ki, yəni hər gün eyni gündür. Eyni reseptlə, eyni proses, eyni cür çıxırıq işdən, eyni taçda qeydirik, səhər yenə eyni və orada görülən işlər də eynidir. Aşağı-yuxarı görülən və ya görülməyən fərqi yoxdur. Həqiqətən mən bunu
özümün və özüm kimi insanların faciəsi hesab edirəm və bu insanlar milyonlarladır, minlərlə yox. O Yunus Əmrə deyir, bir mən vardı məndə, məndən içəri. Mən o mənim içimdəki məni orada öldürmüşəm, yatızdırmışam, bastırmışam. Ondan xəbər yoxdur. Mən artıq mexaniki bir insanam. Və mən artıq özüm yaşamaq deyəndə çox vaxt elə bilirlər ki, özüm deyirəm, özüm üçün yaşamaq deyirlər, yəqin bu istirahətə getmək istəyir, hamının qayıqlarını atıb, elə özün üçün yaşamaq yox. Yəni içimdəki adamın, içimdəki o iradəni bilmirəm, o neçə yaşında ölüb qalıb orada. Onun ölüb qalıb da o yaşamır. Mən artıq minlərin həyatını yaşayıram. Siz çox bənzərsiz bir xanımsınız. Çox sağ ol. Yetərli qədər ölülər elə olmuş. Bəlkə o adam dərviş olmaq istəyir. Bəlkə o adam Afrikada insanlar necə yaşayır, gedib orada qalmaq istəyir. Bunun üçün də iki böyük maniyyə var. Biri var, burada subyektiv və obyektiv şərtlər var. Biri var subyektiv özünün iradəsi ki, bu hər şeyi atıb bəlkə dərviş kimi elə heybəsini atıb çiyninə çıxıb gedəcək. Mən eləyə bilərəm sizcə onu? Eləyə bilmərəm. Yox. İkinci obyektiv səbəblər. Obyektiv səbəb nədir? Yaşadığım cəmiyyət, yaşadığım mühit. İnsanı özü kimi qəbul edir mi? Bəli. Şəxsən özümün problemim, özümün içindəki insanla yaşadığım insanın həyatı arasındakı paradoksallıqdır. Və mən günahkar, sizin deyirsiniz ki, günahkar axtarıram. Mən günahkarı fərd olaraq axtarmıram. Mən bilmirəm, bəlkə də kainatın burada günahı var ki, mən niyə burada yaşayıram bu yer planetində. Hər halda mən bu yaşadığım həyatla barışmıram, razı deyiləm. Yenə deyirəm, o mənada yox ha, bu tərəfdən xoşbəxt adamam. Ailə, övladlar, istədiyim nailiyyətlər, uğurları qazanmışam. Çox böyük zəhmətlə, çoxu bəlkə də həsəd aparır bu həyata. Amma sizin dediyiniz başqa həyat, mən elə bilim plagiat həyat yaşayıram. Sadə çözümü var deyim misə üçün. Haradasa bir 5-6 il əvvəl məndə bu fikir yarananda mən götürdüm özümə bir YouTube kanalı açdım. Mən də açmışam, amma o kifayət eləmir. Məni bəs eləyir. O qədər geri dönüşümü alıram ki, oradan gündə bəzən 5 saatim montaja gedir, amma məni mutlu eləyir. Çünki eləyirəm. Həmişə bir imkan var öz arzuva çatmaq üçün. Amma burada dediyinizdə bir şey diqqətimi cəlb elədi. Deyirsiniz, məsələn, bax, rutin günlər keçir. Mən elə gəlir ki, mən öz amacımın əleyhinə yaşayıram. O gündəlikdə elə bir, o eksistensial yazarlarda da bu duyğu 60-larda falan çox dərinləşdi fransızların təsiri ilə ki, biz nəsə öz həyatımızı yaşamırıq. Bizim o gün keçdi filmində də, məsələ, Anarın əsərində də o var, Elçinin əsərlərində də bu var ki, biz öz həyatımızı yaşamırıq və biz bu tələdən də qurtula bilmirik. Amma əslində elə biz öz həyatımızı yaşayırıq. Sadəcə olaraq aralıqda bir səbir lazımdır. Bilirsiniz, sufilər həmişə misal çəkirdilər, siz yaxşı bilirsiniz bunları. Bu çörəyin bişmə mərhələsi. Çörək əvvəlcə taxıl olur, əvvəlcə tarlada bitir. Sonra gün yetişəndə onu yığırlar, aparırlar, sonra onu döyürlər dərzlərlə, un yaradırlar, sonra gün keçir onu aylarla yoğururlar, məsəl üçün deyirəm. Və o yoğurulma prosesində o bezə bilir ki, hər gün yoğurulma, hər gün. Amma mütləq o proses bitir və siz növbəti aşamaya keçirsiniz. Mütləqdir. Bu proseslərə dözmək lazımdır. Mən məsələn həyatımda hər 7 ildən bir düşüncələrimin dəyişdiyini gördüm. Bir çox adamlar demişim, sən əvvəllər başqa şeylər danışırdın, indi tamam başqa. Deyirəm, neyiniyim? Dəyişdim. Məndən asılı deyil bu. Dəyişikliyə hazır deyirlər ki, onu sizə deyirlər də ki, siz əvvəl daha başqa cür düşünürdünüz. Axı, mən də indi buradan sual vermək istəyirəm ki, siz çox rahat danışırsınız ki, bu normaldır. Amma indiki dövrlə keçmiş dövrü müqayisə edəndə indi sanki zaman daha sürətlidir. Və bizim sanki o rahatlığımız yoxdur ki, biz gözləyək, yetişək, bizi yetişdirən nələrdir? Nə bizi bu müddət ərzində yetişdirir? Cəmiyyət və ya başqaları bizim özümüzə məxsusluğumuzu, öz rəngimiz olaraq özümüz kimi bizi qəbul eləyirmi? Əgər biz səbirli olsaq ki, o dönüşüm məqamına qədər, məsələ, ana hamilə olur, sonra 9 ay əziyyət çəkir, hər gün əziyyət çəkir, hər gün ürəyi bulanır onun, bu nə həyatdır belə, amma 9 aydan sonra uşaq dünyaya gəlir. Onun həyatı dəyişdi artıq. Həyat daima o təkrarlanan, görünən anlarda belə mütləq o Hegelin məşhur o kəmiyyət çevrilmələrinin keyfiyyət çevrilməsinə dəyişməsi mütləq baş verir və günlərin bir günü o üzüm suyu dönüb olub şərab olur. Ora qədər gözləmək lazımdır.
Yox, əgər indi, proses başlayıbsa gözləmək. Məsələn, ana bilir ki, bu uşaq olacaq. Müəllimə, biz elə bir yaydan atılmış oxuq ki, biz hədəfə düşməyə bilmərik. Nə məndə, bir az onu açıqlayın. Bilirsiniz, indi bəzən təəccüblənirlər ki, filosofçısa mütləq ateist olmalıdır. Yanlış bir şeydir. Bunu da buradan deyib. Fəlsəfə tarixində filosofların 99% inancılı olublar. Yalnız 1%-i, o da son əsrlərdə ateist olublar. Mənzərə elə deyil, ciddi baxsınlar. Və bu dünyanı yaradan var. O bu dünyanı elə gözəl şəkildə yaradıb, ayarlayıb ki, hər kəsin də yolunu deyir, biz müəyyənləşdirdik. Biz o yolla gedirik. Bu yol bizim bəzən xoşumuza gəlməyə bilər. Başqaları bizə bir şeylər aşılaya bilər ki, bu sənin yolun deyil. Bax, siz bayaq dediniz ki, cəmaat qəbul eləyəcəkmi? Cəmaat qəbul eləyir, eləsin. Eləmir, eləməsin. Biz ümumiyyətlə başqalarının rəyi önəmlidir. Amma sən önəmli bir şey tapanda, məsələn, bir qızı sevirsənsə, sən artıq cəmaatı düşünmürsən ki, cəmaat nə deyir? Sən aşiq olmuşsan, proses getdi. Olmuşsan, amma o istədiyini ala bilirmi həmin o oğlan ki, qızı sevir, onun ailəsi onun sevdiyinə qovuşmasına icazə verirmi? Əgər o oğlan layiqdirsə o qıza, onun sevgisi böyükdürsə, o mütləq ona qovuşacaq. Burada nəyi daha çox, daha dərindən, daha yaxşı istəməyə bağlıdır. Amma biz çox görmüşük ki, insanlar sevdiyi qızla evlənməyə belə ailəsi icazə vermir. Hətta haqlarını belə halal eləmirlər ki, sən o qızla evlənsən, haqqımı halal eləməyəcəm. Yəni, siz danışdığınız dəyərlər əslində çox gözəldir və belə olmalıdır. Amma Məlim, siz hardan görürsünüz onu? Ətrafımız? Yox, siz, mən ona görə sualı bir də verirəm. Siz hansı səviyyədən görürsünüz? Mən adətən məsələn, insanlara deyəndə ki, cəmiyyətdə ədalət yoxdur, Allahın dünyasında ədalət yoxdur deyəndə deyirəm, sən belə elə, sən öz yaxın qohumlarını oxumağa çalış. Ki, o adamları ki, təxminən bir 30 il perspektivində müşahidə eləmisən. Onda sən əmin ola bilərsən ki, Allahın dünyasında ədalətsiz heç nə baş vermir. Hər şey qanuna uyğundur. Yox, bu dünyada, amma bu dünyada niyə ki, bu dünya elə ədalətsizliklərlə dolu dünyadır. Yəni, bu dünya bir cəza dünyasıdır da və maniyələr də müşik müəllim həddindən çoxdur. Siz deyirsiniz ki, yəni istəyərsənsə alınar, istəyərsənsə alınar. Amma nə qədər mücadilə elə, sən hər istəyinə qarşı maniyələr olacaqsa, bir var bir istəyinə qarşı maniyə olsun, bir də var hər istədiyin şeyə maniyələr olacaqsa bu və ya digər şəkildə. Bunlar hamısı üstə yığışanda İnsan yorulur, insanın patiyyəni nə qədər enerjili olsa da, nə qədər nikmin olsa da, mən yenə deyirəm ki, həddindən çox hər şeyə şükür eləyən adamım. Amma mən o şeyləri görürəm təkcə özümə qarşı deyil, ümumiyyətlə. Bunun yozumu yoxdur, mən bunu o dünyaya da bağlasam ki, eybi yoxdur, o dünyada hər işimiz düzələcək. Mən bunu bu dünyanın ədalətinə də bağlasam, axı reallıq var və ali varlıq olan, ali bir canlı, yeryüzünün əşrəfi olan insan hər şeyə qadir olduğu halda Nəsim nə deyirdi? Ey özündən bir xəbər, qafil, oyan. Yox, elə Allah məni bu yola qoyubsa, mən bu yola layiqəm. O oğrudur, əxlaqsızdırsa, elə o da o yola layiq. Elə deyil. Dostoyevski, Tolstoy, bunlar niyə o boyda dünyanın dahiləridir? Bunlar bunu gətirir ortaya bu adamları çözür ki, bu Raskolnikov niyə cinayətkardır? Və orada görür, nə qədər günahkar adam tapır. Dostoyevski, düzdür və yaxud Tolstoy, bu niyə özünü öldürdü? Anna Karenina niyə özünü qatarın altına atdı? Təkcə uğursuz məhəbbətə görəmi? Yox, burada cəmiyyət günahkardır. Cəmiyyət onu atdı qatarın altına, özü yox, düzdür. Çox şeylər var. Anna ərindən Karenina tutmuş, ərindən tutmuş sevgilisinə qədər hamısının bir insanın faciəsində əli var, o qandan onların üzərinə düşür, təkcə ondan getmir söhbət. Bizim hamımızın, bizim ətrafımızda o qədər mənən ölən insanlar var ki, biz onların üzərində özümüzün, əlimizin izin olmağını belə boynumuza almırıq. Halbuki var, bax, bunlar çözülməlidir. O cəmiyyətlərdə ki, sosioloqlar, psixoloqlar, filosoflar, filoloqlar hamısı öz yerindədir və cəmiyyətə həssas yanaşır. Bütün estetik, etik dəyərləri, mənəvi, psixoloji, fiziyoloji, genetik hamısını bir həkim kimi, rəssam kimi, zərgər kimi işləyir, ağa-ağ, qarıya qara deyir. O cəmiyyət düzələcək. Cəmiyyətlər fərqlidir və fərdləri cəmiyyətlər məhv eləyib öldürür çox vaxtı. İnanın ki, onları öldürür və axı cəmiyyət özü fərdlərdən ibarətdir. Sən fərdə elə şərait yaratmalısan ki, cəmiyyət olaraq o fərd böyüyüb səni də böyütsün. Biz öldürürük, boğuruq, yığırıq, elə bil
ölülər qəbristanlığı düzəldirik, sonra deyirik ki, bizim ölkədən bir şey çıxmaz. Biraz kadərci, Türkiyə türkçəsində kadərci deyirlər. Siz daha çox kadərcisiniz. Kadərci deyiləm, qətiyyən. Mən keçən verilişimizdə bir qonağımız dedi ki, insan yaşamadığı bir şey onun hələ ki kədəri deyil. O yaşadıqdan sonra onun qədəri halına çevrilmiş olur. Yəni gələcək hələ qədər hesab olunmur. Biz insanları nə yaşayacaq bu öncədən buna biçilib buraxaq rahat nəyi haqq edirsə onu mu yaşasın, yoxsa biz insanları yetişdirəndə istiqamətləndirməliyik ki, misal üçün sən özün olmalısan, özün deyəndə özün olmaq nədir? Öz şəxsi yanaşmaların, şəxsi düşüncələrin, hadisələrə şəxsi reaksiyaların, evliliklərin bir çoxu öz seçimi ilə olmayan ailəsinin, atasının, anasının seçimi ilə olan evliliklərdir. Çünki gənc evlənənə qədər nə istəyirsən elə, amma evlənəndə mütləq bizlə məsləhətləş və biz qərar verməliyik. Və hətta uşağın sayına qədər, uşağın cinsiyyətinə qədər bizim cəmiyyətdə siz bunları görməmisinizmi? Mən nə görmüşəm onu deyim. Həmişə sevdiyim arqumentdir. Betonu deşən çiçək görmüşəm. Ki balaca, zəif bir çiçək betonu deşir və çıxır günəşə sarı. Bu dünyada gördüyüm ən təəccüblü bir şeydir. Beton və son dərəcə zəif bir şey. Ən dərin ayə də mənim üçün budur. İnsanın ruhu cücərəndə, onun istedadı, onun səadətə can atmaq şeyi, gücü artdıqca o betonu belə deşir. Cəmiyyət çətin ola bilər, cəmiyyət elə bir şərait, yaxud ailə elə bir şərait yarada bilər ki, ailə və ya cəmiyyət, bunlar hamısı təbiətin küləkləri, yağışları kimi bir şeydir, bunlar günəşi kimi bir şeydir, bunlar sınaqdır. Bunların əsas hədəfi odur ki, sən içərdən tərpənib böyüyəcəksənmi? Sən içərdən tərpənib böyüməyə başlayanda isə heç bir beton səni saxlamır. Hətta qadın olsam belə, məsəl üçün deyəm ki, özünü müdafiə eləmək gücün çox olmasa belə, sən qalxacaqsan, kölə olsan belə. Öz-özünə olur bir yetişmək, öz-özünə olur. Hə, fəlsəfə tarixində bir neçə filosoflar olub ki, kölə doğulublar. Köləliyin içindən Epiktet kimi, Ezop kimi çıxan insanlar olub. Tənhalaşan obrazlar var və həyatda da var bu. Cəlil Məmmədquluzadənin Ölülər əsərində İskəndər ağıllı başlı adamıdır, amma cəmiyyət onu sərxoş, dəli vəziyyətinə qoydu, düzdür. Dünya ədəbiyyatında da çoxdur da belə, yəni tənhalaşmış insanlar. O İskəndər, o ayrı bir mülkə. Yox, cəmiyyət də elə, mən indi öz yaşadığımız cəmiyyət deyirim. Bir də ən gözəl qərar mən düşünürəm ki, müqayisəli təhlillərdir. Öz mühitimdən danışam, ədəbiyyat mühitindəyim, konkret. Yəni öz sahəmdə gördüyüm vəziyyəti müqayisə eləyim mənim tələbə olduğum dövrünlə. Sovet dövrü və indiki dövr. Sovet dövründə ədəbiyyat qəzetində istənilən ədəbi mətbu orqanlarda yazıçılar, əməlli başlı tənqidçilər, ədəbiyyatşünaslar təhlil edirdi, tənqid edirdi, fikir bildirirdi, müqayisə olurdu, polemik olurdu, əməlli başlı. Siz mənə bir dənə son 5 ilin, 10 ilin mənim 3-4 məqaləmi çıxmaq şərti ilə bir tənqidçi, bir ədəbiyyatşünas adı çəkin ki, bu 10 ildə yazılan ədəbiyyata, hansısa bir xalq yazıcısının və yaxud tanınmış belə də yazıcı məmurun əsəri haqqında bir dənə tənqidi yazı gedib. Sosial şəbəkə yazısı yox, status yox. Yəni o səviyyədə ki, bu alimdir, bunun sözün deməlidir. Bu bilir ki, bu əsər zəifdir və bu əsər haqqında bir mənfi rəy yazıb. Deyə bilməyəcəksiniz. Yazıcı var ki, 39 məqalə yazıldı zəif bir əsər haqqında. 40-cı mən yazdığım tənqidi məqaləyə görə 5-6 qəzet məqalə hazırladı, yazdı. Yəni, mən burada artıq o sizin dediyiniz nikbinliyi və yaxud daşı mən o betonu yardım çıxdım, yazdım o 40-cı məqaləni. Amma nəticəsi nə oldu? Xoşa gəlməyən mənzərələr. Və bu qədər belə bir abartılmış mühitdə, yəni bir var bir ola, iki ola, bir də var artıq, sən orada özünü qərib hiss edirsən. Bilirsiniz, insan tənhalaşır. Biz özümüzü hamımız məişət qurbanları rolunu yaşayırıq. İcazə verin cavab. Buyurun. Bilirsiniz, mən sizə çox diqqətlə qulazım. Çox yaxşı ədəbiyyatçısınız, istedadlı ədəbiyyatçısınız, həqiqətən. O tendensiyalara gözəl mənimsəmisiniz. Amma sizi danışdıran da həm də ədəbiyyatdır.
sizin metodologiyanız ədəbiyyatdır. Siz danışdıqca mən Cəlil Mətquzadəni görürəm, Dostoyevskini görürəm, Tolstoyu görürəm, o biriləri görürəm, onların dünya duyumunu görürəm. Və mən son vaxtlar belə bir şey deməyə başladım ki, ədəbiyyat həm də çox təhlükəli bir şeydir. Niyə görə təhlükəlidir? İnsan belə danışdırır deyə? Hə, yox, deyim sizə. Mənim o sizə bir yaxlaşım verir, o sizə bir metodologiya verir. O metodologiya insanı bədbaxt edə bilər. Proustun gününə qoya bilər, Kafkanın gününə qoya bilər, Gogolin gününə qoya bilər. Bir çox yazarlar əslində öz halını çox istedadla ki, kağıza tökürlər. Bəziləri sos çağırır, xəstəlik tarixçəsini açır. Dünyanı yanlış necə gördüyünü göstərir. İnsanlarsa bu istedadlı məhsulu götürürlər, mənimsəyirlər. Onun xəstəlik bulaşıcı daxı. Onun yaxlaşımı ilə öz həyatlarını başlayırlar dağıtmağa. Öz mutluluqlarını dağıtmağa başlayırlar. Mən bunu anlamağa nə vaxt başladım? Mən biraz bəxtim gətirdi. Mən Şərq fəlsəfəsinin ana kitablarının bir çoxlarını tərcümə eləmişəm. Məsələn, Konfutsunu tərcümə eləmişəm, Lao Tzunu tərcümə eləmişəm, Buddanı tərcümə eləmişəm. Və Quranı da çox oxumuşam. Və bu Quranda və bu bir kitablarda da həmişə belə bir fikir gedir ki, biz sənə doğru işıqda həqiqətləri söyləyirik. Ədəbiyyat çox vaxt yanlış işıqda göstərir. Ədəbiyyat çox vaxt faciəvi işıqda göstərir ki, mümkün deyildi, o xilas ola bilməzdi. Mən amma Quranın özü də bir ədəbiyyatdır. O da ədəbiyyatdır, amma yaxşı ədəbiyyatdır. Yaxşı yəni ruh yüksəkliyi yaradan ədəbiyyat? Yox, ümid yaradır, işıq yaradır. Fikir vermişsiniz? Tam mövzumuza uyğun sizin dediyiniz məsələ var, Kafka məsələsi. Aha. Tam bizim mövzumuzun ana ideyasıdır, çevrilmə, insandan həşarata çevrilmə prosesi. Siz dediniz ki, Kafka yəni bir kədər, xəstəlik kimi yaşayır və bunu oxucuya yansıdır. Amma biz Kafkanı, Joyce-u, Proust-u ona görə sevirik. Şəxsən mən ona görə sevirəm. Eyni zamanda da Füzulini. Sevmirəm mən. Mən niyə sevirəm? Füzulini sevirəm. Mən niyə sevirəm? Ona görə sevirəm ki, mən o içimdəki ağrının bir paralelini onun ifadəsində görürəm. Elə onun təsvir elədiyi ağrıda öz ağrımı, yaramı görürəm. O sizi təlqin edir. Baxın, deyirsiniz ki, Kafka atası ilə bir sizdə atama məktublar var. Kafkanı həyatında ən böyük mənfi rolu oynayan onun atası olub. Atası ömür boyu ona ikrah hissi ilə baxıb. Həm atasına cismani baxımdan oxşamayıb, həm də atasının yolunu tutmayıb. O özü də deyir ki, atamın həmişə əzici nəzərlərini üstümdə hiss eləyirdim və atam mənə həmişə zəif, yarıtmaz, bədbəxt adam kimi onun baxırdı. Onun istədiyi kimi yaşamadığı üçün. Bəli, bəli, bəli. Və o həm də ədəbiyyat adamı olduğu üçün və s. deyir, atam həmişə mənə bədbəxt, zəif, yarıtmaz, atasın. Kədərli. Yəni, adam elə həqiqətən elə idi. Baxın, elə adam kimi baxırdı və onun çox ürək göynədən iki əsəri var, bir dəqiqə metamorfoz çevrilmə. Ki o göstərir ki, bir səhər bu özü məmurdur, yuxudan böcək oyanır. Və bu çevrilmə dünya ədəbiyyatının ən belə şedevr bir mövzudur ki, insan nə vaxt başqa bir şeyə çevrilir? Bir canlıdan başqa canlıya və hansı canlıdan? Allahın öz ruhundan üfürüb, özünün o nəsimdə deyirik, sən bu nişanla bilməni bil ki, bəyana sığmazam. Yəni, məndə Allahın nişanı var. Məndə o qüdrət amma var. Amma necə olur ki, nəsimi o xoşbaxlığa çatır, Kafka çata bilmir. Çatmır xoşbəxliyi, onu da öldürürlər. Çünki ona da deyirik ki, xoşbəxlikdən yaz. İnsanı bədbinləşdirmə. Və Müşfiq müəllim, o cür ali varlıq, zəhmətkeş, ağıllı bir məmur. Bir gün yuxudan həşarat kimi, özü də iyrənç bir həşarat kimi oyanır. Burada bunun nədən gedir söhbət? Söhbət ondan gedir ki, onu ailəsi əzir. Ailəsi o qədər əzir ki, ata, ananın, ana, bacı, o qayğılar və s. və s. Və insan həm də bir məmur kimi, insan bir həşarat kimi oyanır. Axırda da nədən ölür? Atasının onun üstünə atdığı, bilə-bilə atdığı o alma qırığını atır, batır, yara sancır və o yaradan ölür. Çürür. Çox böyük fəlsəfi bir məna var orada ki, biz o çevrilmə prosesindəyik. Biz Allahın yaratdığı o ilahi Adəmdən yaranan o güclü, qüdrətli insan missiyamızı qoymuşuq arxa plana. Fiziki, cismani tələblərimizlə yaşayırıq. Mədə tələbi, cismani tələbləri ödəmək, evlənmək, ailə qurmaq, əks cins falan. Valla biz ruhi ilahi tərəfimizi ki, bizi Allaha bağlayan və bizi
ali edən odur, yer üzünün əşrəfi edən odur. Onu qurban vermişik. Öz fiziki təminatımızla xoşbəxtik. Mən sizə indi bir şey deyim. Gözəl yaşayırıq, gözəl yeyirik. Nə istəyirsən deyir. Adama nə lazımdır ayrı? Axı mən deyiləm. O deyir, məni mən olmağa peşman etməyin. Dönüb siz olaram, peşman olarsınız. Ha, yox, gənc bir şairin şeyidir. Məsələn, şeyirdi. Mən mənəm. Seçimlərinizlə mi? Yoxsa... Ziddiyyətdə deyiləm özümlə. Mən taleyimi qəbul eləmişəm. Onun gözəl tərəflərini görürəm. Qəbul aqibətimi, hə, o təslimiyyət İslam sözü həm təslimiyyət. Də odur ki, sənə bu taleyi veribdir Allah və bu tale sənin üçün ən yaxşı olanıdır. Şüşsüz. Onun ən yaxşı olan olduğunu anlayanda, dərk eləyəndə böyük bir mutluluq yaranır. Məsələn, uşaqlar qətiyyən şübhələnmirlər ki, olan ataları, anaları dünyanın ən yaxşı atası, anasıdır. Onların mutluluq səbəbi budur. Sonra onların ağlını çalacaqlar, sonra onları çaşdıracaqlar. Onlar müqayisə eləmir. Sən demə, mənim atam heç iPhone ala bilmir, gücü çatmır ona, o qədər də yaxşı ata deyilmiş. Sən demə, heç mənim anam da o qədər gözəl deyilmiş, xadimə işləyir hansı məktəbdə məsələ. Sonra onun ağlı çalacaq, başlayacaq müqayisə eləməyə. Amma insan o uşaqdan da bir şey öyrənməlidir. İnsan öz taleyini qəbul edəndə mutlu olur. Mən niyə şərq ruhaniyyatını, şərq filosoflarını sevirəm? Çünki onlarda ümitsizliyin tozu belə yoxdur. Gerçəkliyə utopik yanaşma yoxdur. Heç nəyin üstünü örtmürlər. Nəyi var, göstərirlər. Amma ümitsizlik yoxdur. Ümid çox böyük bir həqiqətdir. Çox böyük bir müdrikdir. Nesimi şərq filosofudur. Tam. Niyə deyir? Tamam. Dünya duracaq yerdə elə, can səfər elə. Aldanma onun feilinə, ondan həzər elə. Bu dünyanın, yəni siz dediniz ki, bu dünyada hər şey ədalətdir. Dünyada hər şey ədalətdir olsa, Sokratı öldürməzdilər. Düzdür? Sokratı öldürdülər. Sokrat ona görə də bizim dilimizin əzbəri oldu. O qədər adamlar gəlib gedib ki, biveç, biveç. Amma Sokrat... Öz xarakterini əvvəlcə yaradıbdır. Siz filosofun qətlini də nikbin şəkildə təbii. Çünki siz, siz özünüzü rahatlandırmaq üçün elə edirsiniz. İndi elə başa düşə bilərsiniz. Mən elə bilirəm ki, yəni siz bu hətta faciələri belə, onları belə yaxşı yozub, özünüz üçün daxili ruhi rahatlıq yaradırsınız. Bu individual bir şeydir. Uşağın dünyaya gəlməyi də faciədir, qandı qadadır. Faciə Allahın janrıdır. Müharibələr qandı qadadı. Amma müharibələr vasitəsilə həm də gözəllik yaranır sonra. Çox acı bir müharibədən çıxdıq. Amma bugün Qarabağın tikilməsini görəndə ürəyimiz sevinir. Ədalət tapdı yerini. O gözəlim ədalət qan qadadan gəldi. Bizə isə deyirlər ki, mümkün deyil bu. Amma biz haqsızlığa müqavimət göstərdik. Haqsızlığa dözmədik. Yəni, qanımızla, canımızla mücadilə elədik. Amma Kafka haqsızlığa isyan eləmir. Kafka o şəraiti özü yaradır və onun içində barışır, qalır, sonra da öz faciəsini ətrafa şeydir. Yaratmır. Kafkanın məhkəmə əsəri var. Dostoyevski də məsələn, elə. Dostoyevski idiotunu yazanda, əslində istəyirdi İsa peyğəmbəri yazsın da, bilirsiniz orada. Dostoyevski sübut eləməyə çalışırdı, biraz cığallığı vardı onun ki, ruhaniyyat mümkünsüzdür. İsa peyğəmbər də gəlsə indiki şəraitdə onu idiot adlandırarlar, heç nəyi də dəyişdirə bilməyəcək. Yəni, ruhaniyyat yaşarı deyil. Və biz ümitsiz bir zamanaya gəlib çıxmışıq, özgə bir həyatı yaşamağa məcburuq və bundan çıxa bilmərik. Amma Tolstoyda ümid var idi. Tolstoy həmişə işığı, mən ona görə Tolstoyu böyük sayıram, Dostoyevskidən ki, onda həmişə ümid var. Ümid mü, yoxsa insanları yaşamağa formalaşdırmaq mı? Yəni, biz hər şeyi ümidə buraxsaq ki, qoy o uşaq indi 5 yaşı var, ya da 6 yaşı var, özü-öz yolunu tapacaq. Belə mi yetişdirməliyik insanı, yoxsa biz insanları... Hərəkətdə olmalıyıq. Bəli, yəni siz nə düşünürsünüz? Bir şeylər eləməliyik onun üçün. Amma, məsələn, biz baxın, ağaca nətər qulluq edirik. Biz ora su tökürük, biraz gübrə tökürük. Amma biz ağacın əvəzinə bitmirik. Ağacı bitirən bitirir. Ağacı öz təbiəti bitirir. Uşağın özündə də bağlıdır. Hər şeyi pedagogların, valideynlərin üzünə və ya cəmiyyətin üzərinə dağıtmaq olmaz. Bir şeylər verəcəksən ona və gözləyəcəksən görüm necə olur. Allah da zatən bizi söhbət dünyaya... Söhbət o verilənlərdən gedir. Biz bugün uşaqlarımıza nə veriyor? Deyirik, bir şeylər verməliyik. O bir şeylər nə olmalıdır, amma biz nə veririk? Əslində, biz uşaqlarımıza vermək istədiyimizlə cəmiyyətin təsiri, bayaq dediyimiz subyektiv səbəblər var və yaxud problemlər var, bir də obyektiv problemlər var.
Yəni təkcə bir insanın formalaşmasında, bir uşağın bir şəxsiyyət kimi yetişib formalaşmasında ailə və məktəb çox kiçik fiqurlardır. Yəni bunlar çox azdır hələ. O kənar təsirlər ki var, yəni bütövlükdə cəmiyyət, adicə bir sosial şəbəkələrdən tutmuş xüsusilə də indiki vaxtda bu sosial şəbəkənin təsiri, adicə o telefonların tərbiyəsi valideynin tərbiyəsindən qat-qat güclü olur. Demirəm, üstün olur. O daha çox rol oynayır. Və sən nəticədə 15 yaşına çatanda təəccüb edirsən ki, bu uşaq sanki sənin yox, bu nə bilim, hansısa bir başqa bir mühitin yetişdirdiyi bir insandır. O ciddi baskılar ki var kənardan, yenə dediyim sosial şəbəkə var, televiziyada olan o bayağılıq ki baskı kimi gəlib bizim artıq evimizdə demək olar ki fəth eləyib bizim düşüncəmizi, psixologiyamızı, ovqatımızı. Eləcə də övladlarımızda biz artıq tərbiyəçi kimi arxa plana keçmişik. Elə cəmiyyətlər var ki, onlara 20-25 illik proqramlar yüklənir sanki. Yəni o cəmiyyətlərin təhsili, tibbi, iqtisadiyyat sahəsi, sosial həyatı, ailə modelləri. Onlar üçün Markesin əsərində var patriarxın payızındakı 20-25 illik zaman qoyulur ki, və proqram məsələn gender bir ara gəldi, gördünüz? Bəli, gəldi, çox müzakirə biz olur, mən sizin verişinizdə dəfələrlə bizim mövzumuz olur. Mən onda etiraz edirdim ki, axı Azərbaycanda qadın hüquqsuzluğu deyilən bir şey yoxdur. Biz nəyin mücadiləsinə qalxaq? Universitetlərdə proqramlara dərs saldılar. Gender bərabərsizliyi, diplom işləri, dissertasiyalar verdilər. Nə bilim, verilişlər, təbliğat nə? Onda biz məsələn hələ indi də müzakirə gedir. Təsəvvür eləyin. Mən onda dəfələrlə etiraz edirdim ki, bir qadın kimi mən bu bərabərsizliyi görmürəm. Əslində qadınlara vur yox, dur demək lazımdır. Həqiqətən. Yəni özü də hansı vaxtda bu Qarabağ məsələsidir ki, bizə güclü kişilər lazımdır. Bu kişilər qorxaq, aciz qadınlara əgər haqqını tələb elə, ərindən şikayət elə, sənə nə bilim təhqir eləyərsə falan filan. Yəni bunlar gördünüz o modelləri dağıtdılar 25 il öncə. Bugünün qızları artıq 25 il əvvəl o yeridilən təbliğatın nəticəsidir ki, görürsünüz, heç bir çətinliyə dözmürlər böyük əksəriyyəti. Ailə boşanmaların falan filan səbəbi də odur. Ki, yəni evdə yemək bişirməyim, niyə o bişirsin, mən niyə eləməliyəm, onun... Bu da bir başqa mövzudur ki... Bəli, əslində burada da bizim mövzuya aid olan məqamlar var. Çünki ailələr bir çox şey verməlidir, amma sadəcə bir telefon verir uşağın əlinə. Ki, get, vaxtını keçir. Uşaq da orada telefonda gördüyünlə özünə bir dünya yaradır. Oradakı qəhrəmanları özünə bir qəhrəman seçir və ona oxşamaq istəyir. Artıq biraz böyüyəndə də İradə xanımın dediyi məsələlər ki, var... Filan kəs belədir, mən də belə olacam. Artıq öz ailəsində inkara başlayır, özünü inkar eləməyə, ailəsini, cəmiyyətini, doğruları hətta inkar eləməyə başlayır və başqalarını oxşamaq istəyir. Bu bir fəlsəfi bir boyutu maraqlı gəldi mənə bunun. Başqasının bizim həyatımızdakı rolu. Biz özümüzü dərk etmək üçün başqasından istifadə edirik. Ata-anamız bizim üçün ilk başqasıdır. Müəllimlər bilən ikinci başqasıdır həyatımıza daxil olurlar və biz onların gözü ilə baxmağa başlayırıq. Sonra başqa bir insan türündən olan başqa bir adama aşiq oluruq. O olanlar qızlar aşiq olurlar, qızlar aşiq olanlara aşiq olurlar. Hə, o da var. O tamam eşq, məhəbbət, sevgini dərk eləyirik mi, necə olmaq. O da o başqa bir mövzudur amma. Hə. Bəli. O başqasının vasitəsi ilə biz özümüzə doğru yol gedirik. Bu çox təməl metodlardan, eksistensial metodlardan birisidir. Amma hədəf yenə də özümüzükdə bir bəlli zamandan sonra o başqanı dəf eləmək lazımdır və özüvə də gəlməlisən. Bu uşaqlara valideynlər bir şey verəndə də nemətdir, verməyəndə də nemətdir. Əslində həmişə bir pozitiv yaxınlaşma olsa insanların öz həyatına doğru. Bəlkə valideynlər uşaqlara bu pozitiv yaxınlaşmanı verməlidirlər. Bizə yad, yəni çoxlu güclü yad baskılar var. Adicə bu restoranların, kafelərin, görürsünüz ailələrdə bir ailə ritualı vardı yemək zamanı. İndi o yoxdur. Hamı, qadınlar belə, qızlar belə orada yemək, oradan yemək gətirmək. Halbuki bu da məqsədlidir. Mən düşünürəm ki, bu da məqsədlidir. Ailə modelini dağıtmaq üçün, axı Azərbaycanda, Şərqdə ən güclü olan
tərəflərdən biri ailə modeli idi. Ən gözəl söhbətlər, ən gözəl müzakirələr, ən gözəl tərbiyə dövrü o yemək arxasındaydı. Düzdür, yemək bişirmə prosesi, bazarlıq eləmək, yeməyin bişirilməsi, hamının gözləməsi, yığışması. Birləşdirirdi də hamını. Bəli, ondan sonraki onun yığışılması, nə bilim çay qoyma. Bunlar hamısı, buraya əllərində görmüşsünüz də, kofe stəkanları, belə küçələrdə qızlar falan. Mən bunlara faciə kimi baxıram. Faciə o mənada yox ki, bədbəxt oldular, yox. O mənada ki, mən onun arxasında itən dəyərləri görürəm. Ki bunlar hara gedir? Bu ana uşağını necə böyüləcək? Yəni bu bunun mən süjetini görürəm artıq bir qadın kimi, bir ana kimi, bir müəllimə kimi. Mən ona görə bir az nikbinəm ki, yəni sizdən fərqli olaraq. Müşik müəllim nikbini də onu da biz kədərləndirdik öz ideyalarımızla. Əslində yəni mən o baskılardan çox narahatam və çox ağrıyıram həqiqətən. Onun da ağrısını həm özümdə hiss eləyirəm, həm də gənclikdə, cəmiyyətdə o gənclik onu görmür. Çünki onlar əvvəlkini görmür baxı. Onlar elə bir ki, elə ailə belə olmalıdır. Ailə, nə bilim, ayaqüstü. Ayaqüstü necə ailə ola bilərsən? Sən birlikdə hamı hazır ev istəyir, hamı hazır maşın istəyir. Heç kəs demir ki, gəl ev tikək. Heç kəs demir ki, gəl ocaq quraq. Ocaq Azərbaycanda, şərqdə ocaq anlayışı var. Ocaq elə belə bir şey deyil, ocaq fəlsəfədir. Düzdür, Avestadan üzü bu yana, o ocağın odun qoruyucusu məsələsi var. Yəni, ailə budur, ana, qadın, qız və bunu yetişdirən dəyərlər itib gedib. Mən razıyam sizinləm ki... Biz bugün həm qərbin tör-tökünt həyatını yaşayırıq, yəni öz həyatımızı yaşamırıq, cəmiyyət olaraq öz həyatımızı yaşamırıq. Həm də mən şəxsən bir fərd olaraq elə başa düşürəm ki, bu vaxta qədər öz həyatımı, istədiyim həyatı yaşaya bilməmişəm. Bax, mən sizinlə ona razıyam ki, sevginin mütləq forması olmalıdır. Sizin təsvirlədiyiniz o birlikdə yemək yemək, birlikdə yeməyi hazırlamaq, onlar hamısı sevgini yaşadan formadır. İndi bu formaları dağıdırlar, sevgi də formasız yaşamaz gənclərin düşüncəsi kimi. Amma bunu biz deməliyik. Məsələn, biz artıq yaşımızın da, başımızın da elə vaxtındayıq ki, biz bunu anlatmalıyıq insanlara, açıq-açıq, gənclərə özəlliklə. Eşitməlidirlər. Biz öz üstümüzə görən işi görməliyik. Bunu ilə xoşbaxt olmalıyıq. Bunun üçün də bu təbliğat vasitələri olmalıdır. Yəni, publisistik üslub burada öz sözünü deməlidir. Mətbuat, televiziya, kütləvi informasiya vasitələri çox vaxtı, yəni, yaxşı şeyi təbliğ eləyəndə daha böyük nəticə əldə eləyiblər. Nəinki onu siyasətlə və yaxud başqa tərəflə. Yaxşı insanlar yaxşı işlər görməlidirlər. Bax, bayaq adını çəkdiyimiz Sokrat. O, Afina üçün o qədər yaxşı işlər gördü. Afinallar da yığdılar ona, ölüm hökmü kəsdilər. Adama o məhkəmədə sual verdilər ki, sən özvə deyir, nə arzulayardın? Orada bir hörmətli bir yer var idi. Deyir, Persepoldi nə idi, deyir. Orada deyir, özümə nahar verdirərdim. Amma sizin o qədər ağlınız yoxdur. Ona ölüm hökmü kəsdilər. Yaxşı insanlar hər cəmiyyətdə əlindən gələn eləməlidir. Həyat yoldaşı da deyəsən, ümid də buradan yaranacaq. Özün öldürülmüş ki, ərimi haqsız öldürdülər, deyir, axmaq sən istəyirdin ki, haqlı öldürsünlər. Çox təəssüf ki, belə gözəl söhbəti mən yarıda kəsməliyim, daha doğrusu kəsməliyəm vaxtımıza görə. Hər birinizə bugünkü söhbətimizin yekunu olaraq, həm də tamaşaçılara fikrinizi yekunlaşdırıb çatdırmaq üçün hər birinizə vaxt vermək istəyirəm. Buyurun, İradə xanım, sizdən başladıq, sizdən də bitirək, sonra müşrik müəllim. Valla, mən istəyərdim ki, bizim cəmiyyət olaraq və insanlar fərd olaraq özünün güclü olduğunu, daha böyük şeylərə qadir olduğunu, nə bilim, öz ağlının sahibi olduğunu sübut eləsin. İstənilən bir yerdə, istənilən bir mövqədə. O ruhi, mənəvi, ilahi tərəfini fövtə verməsin. Yəni, insan o ilahi varlığından əlini üzəndə heyvandan fərqlənmir. Yəni, heyvani istəklər o insanı Allahdan uzaqlaşdırır. Mən istəyərdim ki, yəni, biz o yolu tutaq. Cəsarətli olaq, güclü olaq, ədalətli olaq və bu yolda da kimin əlinə nə gəlirsə, müəllim kimi, həkim kimi, yəni, hər sahədə gücümüzü ortaya qoyaq. Yoxsa bu gedişlə cəmiyyətimiz deqradasiya uyğurayacaq. Mütləqdir bu. Bu yol görünür və bunun nəticəsi artıq görünüb. Müşfiq bəy, özgəlikdən özümlüyə doğru gedən yol kainatın əsas yoludur, şəxsiyyətin də əsas yoludur. İnsan
özünü özgə kimi kəşf eləyir gəncliyində, sonra öz özümlüyünə doğru gəlib çıxır. Dünyada nə qədər dahi şəxsiyyət görmüşsünüzsə, əksəriyyəti bunların özünə çatmış adamlardır. Özümlüyünü, özünə məxsusluğunu parlaq bir şəkildə gerçəkləşdirmiş adam. Ona görə onlar bizə, məsələn, doğma adamlar kimi gəlirlər. İnsan özünə çatırsa, o həm tək özünə doğma olur, həm də başqalarına doğma olur. Ona görə bu özgəliyin dəf olunması üçün o insanlar əllərindən gələni eləməlidirlər, missiyalarına uyğun fəaliyyətlərini yorulmadan eləməlidirlər və ümid də burdan doğur. Onlar heç vaxt ümidsiz olmazlar. Ev tikən adam heç vaxt ümidsiz olmur. Daşı daşı da qoyduqca ürəyində işıq olur onun. Təşəkkür edirəm hər birinizə. Sizdən sonra artıq mən yekunlaşdırım. Hörmətli tamaşaçılarımız, təşəkkür edirik bizi izlədiyiniz üçün. Belə dəyərli qonaqlarımızın dəyərli fikirlərini hər halda siz özünüz tərəziyə qoyub, özünüz özünüzə görə bir nəticə çıxardacaqsınız. Təşəkkür edirəm, çox sağ olun.